start fitindən sonra Səbail komandası oyuna start verəcək. Fit səslənir, oyun başlandı. Uğurlar həm Səbailə, həm də Sabaha. İlk hücum cəhdi məhz Səbail tərəfdə. Zərbə endirməkdə çətinlik çəkir. İzləyirik təkrarı. Ekşteyn sağ ayağı ilə qapını gördü, nişan aldı ancaq. Dəqiq ola bilmədi. Cənubi Afrika Respublikasından olan İqır Panamaryovun da çox sərt bir reaksiyası ilə nəticələnir. Fəhmi Muradbəyli, Fəhminin zərbəsi ancaq Saşa Stamenkoviç komandasını qoldan xilas edir. İzləyirik təkrarı. Fəhmi Muradbəyli qapını görər-görməz zərbə endirdi, lakin Stamenkoviç öz peşəkarlığını burada göstərir, nümayiş etdirir. Koçukdan qapı qarşısını ötürmə alacaq. David Manverdiyev onu qeydədi. Eriko da Silva, İrfan Basılı zərbəsi oyundan kənar vəziyyət. Yox, yox, qol deyil, oyundan kənar vəziyyət. İzləyək təkrarı, baxaq. Görək, İrfan Abbasov oyundan kənar vəziyyət deyilim. Yoxsa, əvvəl-əvvəl, açıq-aşqar, hətta İrfan Abbasovla birgə Misahib Abbasov da. İrfan Abbasov, Məqsəd İsayev topu ondan uğurluyor. Hücum təhlükəli alına bilər. Məqsəd İsayevin zərbəsi. Sabahın hücumu davam edir, Təmkin Xəlizadədə qaldı top. Təmkin önünü boşaltmağa çalışır, yerlə ötürməsi qarşıladı Adil Ağayev. Sərt zərbə Cavid İmamverdiyevdən dəqiq olmadı. Ötmüşdü, təkrardan da izləyəcəyik. Bir qolu ilə. Səbuy Bayramovan fiti səslənir və birinci hissə başa çatır. Səbay Sabah qarşılaşmasında hesab açılmayıb, fasiləyən ardınca yenidən birlikdə olacaq. Şakir Seydov, Ozancan Kökçü, Təmkin Xəlizadə boş mövqeydədir, Ozancan irəliyir. Roçer Roxa səhəla döndü, Roxa sancaq. Aleksandr Rıbqa ilə mübarizədən məqlub ayrılar. Özü üçün mövqey yarattı, qapçı ilə qarşı-qarşıya qaldı ancaq, yararlanmaq mümkün olmadı. Yerini yetirir. Koçuk gəlir, cərimə meydançasına ötürmə, başla zərbə, ancaq hücumun damında. Hücum görəyə necə reallaşır, qapıya zərbə, Saşa Stamenkoviç, topu uzallaşdırdı. Yenə də çərçivə indirilən zərbəni dəf edir, bu dəfə Adil Nağıyev idi məhz topu uzaq küncə göndərən. Növbəti ötürmə, Rayda Mürgülev cərbə meydançasına, onun zərbəsi top qapının yanından meydana tərk edir. Dəqiqlik çatmadı, bu da Rayda Mürgülevin qapıya ünvanladığı zərbə idi ki, burada top qapıdan aralı keçmişdi. Saşa Stamenkoviç dənir eləyə. Bəli, turun digər oyunlarına nəzər yetirsək, sabah diqqətlər ilk olaraq Zireydman kompleksinin stadionuna yönələcək hücumu izləyər. Aid Əmirqüliyev cərimə meydançasında da ötürməsi etdi qapı qarşısına. Top qapıdan keçir. 1-0 Səbail komandası hesabı açır. Kurioz epizodda top qapıdan keçir və Səbail futbolçuları istədikləri qolu 76-cı dəqiqədə vururlar. Yaxşı şəkildə görmədi. Təkrara baxaq. Rayid Əmirqüliyev özü irəlilədi, qapı qarşıda ötürmə etdi, Saşa Stamenkoviç uzaqlaşdıra bilmədi və Məqsəd İsayev topu görmədən kürəyinə dəyir, hətta başına dəyir və qapıya daxil olur. Avtoqolla Səbail komandası hesabda öndədir. Təmkin Xəlizadə, Uliz Diallo. Həalı ötürməkdir Ozancan Kökçüyə, Ozancan Adil Nağıyev keçmək üzrə idi, keçə bilmədi. Sarı vərəqə və onun sarı vərəqəsi var, bu deməkdir ki, qırmızı vərəqə ilə meydanı tərk etmə məsuliyyətində qalır Adil Nağıyev. Artıq ikinci sarı vərəqə o deməkdir ki, artıq azlıqda qalacaq Səbail. Sabah komandasında isə Təmkin Xəlizadə kənara gəlir və onu əvəzləyən 13 nömrəli forması ilə Filip İvanoviçdir. Məqsəd İsayev topu qapısına göndərdi. İndi Sabah komandası gəlmə zərbəsini yerinə yetirir. Hücum davam edir Ozancan Kökçü. Qapı qarşıda ötürməsi. Başla, mərkəzlə oynadılar. Ulis Diallo qol! Ulis Diallo stat-kuanı bərpa edir. Məsələn, Cavid İmamverdiyev də bu da vurulan qolun təkrarı.
Skripka əvvəlcə topu dağlaşdırdı. Daha sonra Ozan Candan qapı qarşısına. Ulis Diallo isə topu saxlamadan qapıya göndərir. Və Sabah komandasının maçdakı ilk qolu məlif olur. İndi Sabah qələbə üçün elə atılır. 3-1 gəlir Sabah. Ekşlerin ötürməsi Ulis Diallo. Ulis Diallo 2-1 Sabah komandası hesabı öyrətmə. Dubledir Ulis Diallo. 7 oyun sonra qələbəyə yaxın tərəfi də ancaq. Sabah buna mani olur, heç bir xalda qazanmağa bu dəqiqə uzaq görünür Səvail. Bu şəkildə irəli geri ötürmələrlə oyunu ləngitməyə çalışacaq Sabah, lakin üçüncü qola gedirlər. Ulis Diallo'nun zərbəsi Rupko komandası qoldan xilas edir. Hani, baxaq təkrara, Ulis Diallo etrika yaxın idi lakin Rupko ona mani olur. Rəqibin azlıqda yaxalayır. Ekşteyn ötürməsi Cavid İmamverdiyevə. Yenidən Ekşteyn. Qoçuqla mübarizəsi Ekşteyn. Qollar ard arda gəldi. Son 15 dəqiqədə 4 qol var maçda. 76 Məqsədi sahibə öz qapısına yol tapır. 86 Adil Nağıyev qırmızı vərəqə ilə cəzalanır. Və bundan sonra artıq Sabah komandasından Sabah önə çıxardı və maçda artıq son qolda Henrik Ekşteyn ilə gəlir 3-1 hesabı ilə ancaq oyun davam edir. Tələsməyə hələ Kərim Diniyev, Yoşqun Diniyev, Filipi Valiviç və maç tamamlanır. Maraqlı mübarizənin şahidi olduğumuz Səbahil Sabah qarşılaşmasında Sabah geri dönüşlə qələbə qazanır.